Salam, hörmətli dinləyicə, bugün biz sizinlə kadr dəyişikliyi haqqında keçirik dərs. Kadr dəyişikliyi nədir? Bir işçini digər bir yerə təyin edirik və vəzifəsini artırırıq və yaxud da vəzifəsini azaldırırıq. Hansısa bir bölməyə təyin edirik. Onda yeri dəyişir, onu kadr dəyişikliyi deyilir. Sənədlər. Biz gedirik buradan əmək haqqı da kadr dəyişiklikləri. Tarixi indi mən qoqalsın bugünkü tarixi. Seçirəm sex. Tarım sexdən götürəm bu işçini. Burada hansı bölməyə yəni təyin eləmək istəyirəmsə, oranı seçirəm, indi əsas bölməni seçdim. Burada şərh yaza bilər, tam yaxşı işlədiyinə görə və yaxud da nəyinə görə. OK, bura, provisti dokument, bəli, keçdi dokument. İndi biz bunu provodkasına baxsa, burada provodka yoxdur. Çünki nəyə görə, yer dəyişmə olur. İnsanın yerin bir yerdən bir yerə təyin eləyirəm. Bir dənə də eləyə, sənətdə. Əmək haqqı kadr dəyişiklikləri. Seçirəm işçini. Sexdən olsun. Sonra Samiyə. Tamam. Əsas bölməyə göndərəm. Şərh və maaşını qaldıram. Maaşı da qaldıranda buradan yazırıq. Bir dəfə elədi maaşı qaldı. Maada ikincisində maaşı tam ki. İkinci üstündə maaşın qaldı. Bölüyürəm 800 manat. OK vurdum. Biz kadr dəyişikliyi burada düşdü. Aytən və Samirə elədik. Amma getsək soraqçılar, əməkdaşlar buradan görəcək ki, bunların adı dəyişilməyib. Gəlin daxil olaq Aytənə. Daxil olan vəzifəsi burada yəni göstərdiyini nədir? Burada vəzifəsini biz dəyişə bilərik. Çünki artıq başqa bir vəzifə onu təyin eləmişik. Əsas bölmə göstərir, yəni əsas bölmədədir ki, Arif, vırsam göstərir sexdədir, amma bunu biz Aytənlə Samirənin biz yerini dəyişdik, qoyduq əsas bölməyə. İndi belə eləyirik. Burada biz onun yerində dəyişməli. Tarixçə vırsaq, bizə rekviziti baxsaq, görəcəyik burada nə göstərir. Burada göstərir ki, onun işə qəbul olmaq. Yer dəyişmə haqqı eləncə də nə vaxtlara gəlib onu göstərdi. Maaşına baxaq. 400 manatdır aylıq nə vacib? Samirəyə baxaq. Samirədə biz aylıq maaşını biz onu dəyişdik. Oldu 800 manat. Burada da yeri dəyişmək üçün deməli biz açırıq, seçirik. Ofis tutalım. Mən də əsas bölmə ofisdir. Burada Aytəni və kontrol basıb Samirəni də seçirik. Aytən Samirəni seçib primist edirəm. Ofis. Və buradan Aytəni seçib primisti edirəm. Buradan da əməkdaşlardan da yerini dəyişməliyik. İndi biz ofisə daxil olsa görürük Aytən və Samirə var. Artıq bunların da vəzifəsini biz dəyişə bilərik. Mən bunu eləmirəm. Diqqətinizə görə çox sağ olun, gələn dərslərə görə.